Əziz Azərbaycan xalqım, hər birinizi Novruz bayramı münasibəti ilə təbrik edirik. Sizlərə möhkəm can sağlığı, ailə saadəti işlərinizdə uğurlar arzu edirik. Arzu edirik ki, süfrəniz həmişə ruzulu, bərəkətli olsun, sülh olsun, əminəmanlıq olsun. Bu ilki Novruz bayramı fərqli bir müstəvidə biz qeyd edirik. Dünyanı bürüyən pandemiya, Azərbaycan da ondan yan keçmədi. Mən inanıram ki, Azərbaycan xalqı bir daha həmrəyliyini göstərəcək bu pandemiyaya qarşı həmrəyliklə mübarizə aparacaq və çox bu sınaqdan da uğurla biz çıxacaq. Bir daha sizi bayram münasibəti ilə təbrik edirik. Arzu edirik ki, sağlam olasız, ailələrdə mehribançılıq olsun, işləriniz də avand olsun. Bayramınız mübarək. Öz növbəmdə bütün Azərbaycan xalqının, bütün gözəl ailələri, hər kəs təbrik edirəm. Hər zaman ocağımızda alovumuz yansın, heç bir zaman sönməsin, ruzumuz bol, bərəkətli olsun. Bütün ailələri ilk öncə sevgi və hüzur arzulayıram. Bir də belə şirin-şirin, çoxlu-çoxlu bala payı arzulayıram. Allah hər zaman ruzumuzu bol eləsin, necə belə bayramlara çıxar. Koronavirus yayılıb, amma ham bilir ki, o xəstələrdən qorusun bizi Allah. Və mən bütün gün onları deyirəm. Bəs biz nə eləməliyik koronavirusdan? Koronavirusa görə əllərinizi çoxlu-çoxlu sabunlayın. Ondan sonra elə bir əllərinizi yuyun ki, belə koronavirusa tutmayaq. Hamı sağlıqlı olaq. Çox sağ ol, balam. Neçə belə bayramlara. Bayramlar mübarək.